Hanımlar ve cənablar, hörmətli hərbi ataşələr, hörmətli media nümayəndələri, bugünkü briefingimizdə sizi xoş gördük. Amerika Birləşmiş Ştatlarının təşəbbüsü ilə və ATƏT-in Minsk qrupunun həmsədr ölkələrinin iştirakı ilə Ermənistanla Azərbaycan Respublikası arasında humanitar atəşkəs ilə əlaqədar razılaşmanın əldə olunmasına baxmayaraq və bu xüsusda da müvafiq bəyanatın qəbul edilməsinə baxmayaraq Ermənistan silahlı qüvvələri tərəfindən Azərbaycana qarşı hücumlar və atəşkəsin kobud şəkildə pozulması və xüsusilə də mülki insanların hədəfə alınması davam edir. 26 oktyabr tarixində səhər 08:00-dan etibarən atəşkəs haqqında razılaşma əldə olunmasına baxmayaraq və bu xüsusda da Ermənistanın baş naziri tərəfindən öz ölkəsinin humanitar atəşkəsə sadiq çıxacağını bəyan etməsinə baxmayaraq bundan bir neçə dəqiqələr sonra Azərbaycan silahlı qüvvələrinin mövqeləri, həmçinin də Azərbaycanın şəhərləri, xüsusilə də Tərtər şəhəri və onun ətraf kəndləri Ermənistan silahlı qüvvələri tərəfindən dünən ərzində intensiv şəkildə atəşə tutulmuşdur və bugün ərzində də bu qəbildən olan hücumlar davam etməkdədir. Bu bir daha da onu göstərir ki, Ermənistan tərəfindən humanitar atəşkəslə əlaqədar iddia olunan öhdəliklər riyakarlıqdan başqa bir şey deyildir. Bu günləri yəni 27 oktyabr tarixində təqribən 16:40 iradələrində Ermənistan silahlı qüvvələri tərəfindən Azərbaycanın Bərdə, Goranboy və Tərtər şəhərləri və onların aidiyyatı olaraq kəndləri Ermənistan silahlı qüvvələri tərəfindən Smerç raketlərindən istifadə olunaraq atəşə tutulmuşdur. Bunun nəticəsində 4 nəfər mülki şəxs həyatını itirmişdir, 14 nəfər mülki şəxs isə Bərdə rayonu ərazisində ağır şəkildə yaralanmışdır. Həyatını itirənlərin sırasında 2 yaşlı qızcığaz da vardır. Həmçinin 14 nəfər yaralananlar sırasında isə 4 nəfər uşaq vardır ki, onlar da müvafiq olaraq 9 və 14-15 yaşları civarındadırlar. ANAMA tərəfindən aparılmış ilkin qiymətləndirmələrə görə bu Smerç raketidir və Smerç raketinin kasetli tipidir. Yəni kasetli silahlardan mülki insanlara qarşı istifadə edilməsi qadağandır. Burada açıq şəkildə görünür ki, Ermənistan tərəfindən kütləvi şəkildə insanların yaşadığı məntəqəyə kasetli silahlarla raket hücumunun təşkil edilməsində məqsəd yalnız bir ola bilər. Bu da mülki insanlar arasında ölüm hallarının artılmasına, tələfatın çox olmasına yönəlmiş bir addımdır. Bu açıq şəkildə Ermənistanın yürütdüyü siyasəti bir daha da nümayiş etdirir. Bu günləri Ermənistanın Müdafiə Nazirliyi və Müdafiə Naziri şəxsən Azərbaycan tərəfinə ağır zərbələrin endirilməsi ilə əlaqədar açıqlama vermişdi. Onlar döyüş meydanında bu ağır zərbələri endirməkdə acizdirlər, qorxaqdırlar və bu onlar öz bu qorxaqlıqlarını mülki Azərbaycan vətəndaşlarına qarşı törətməklə bu qisası almağa çalışırlar və onların törətdiyi bu hərbi cinayət, terrorizm və vandalizm əməli nəticəsində də 4 nəfər mülki insan aralarında az yaşlı uşaq olmaqla həyatını itirmişdir. Və ümumiyyətlə, Ermənistanın Azərbaycanın mülki insanlarına qarşı hücumları nəticəsində bugünə qədər 69 nəfər aralarında az yaşlı uşaqlar da olmaqla 69 nəfər insan öz həyatını itirmişdir. Həmçinin də 322 nəfər mülki şəxsin yaralanması halı baş vermişdir. Humanitar atəşkəsin elan olunmasından bugünə qədər Ermənistan tərəfindən hələ hərbi obyektləri və hərbiçilərimizi kənara qoymaqla mülki Azərbaycan insanlarına və mülki obyektlərinə qarşı 300-ə yaxın mərmi atılmışdır və ondan artıq raketdən istifadə olunmuşdur. O raketlərdən də məhz 6-sı bugün istifadə olunmuşdur ki, və bugün ərzində də 50-dən artıq Azərbaycanın şəhərlərinə, xüsusən də Tərtər, Bərdə, Goranboy, Ağcabədi və digərləri daxil olmaqla mərmilərdən istifadə edilmişdir. Ermənistanın siyasi hərbi rəhbərliyinin bu növbəti cinayətləridir. Bir daha da qeyd etmək istərdik ki, bunlar hərbi cinayətlərdir və bunlar insanlıq əleyhinə cinayət əməlləridir. Bundan əvvəl də Ermənistan silahlı qüvvələri hətta ballistik raketlərdən istifadə edərək Azərbaycan Respublikasının ikinci böyük şəhəri Gəncə şəhərinə və Mingəçevir şəhərinə və digər şəhərlərinə qarşı bu qəbildən olan cinayət əməllərini törətmişdir. Azərbaycan Respublikası tərəfindən Human Rights Watch, Amnesty International kimi beynəlxalq təşkilatlara da müraciət edilmişdir ki, onların nümayəndələri gəlsinlər və biz gözləyirik ki, onlar obyektiv şəkildə Ermənistanın bu cinayət əməllərini, xüsusilə də mülki insanlara qarşı ballistik raketlərdən istifadə edilməsini və kasetli bombalardan istifadə edilməsi hallarını yerindəcə araşdırsınlar və müvafiq hesabatları ilə və biz yenə də gözləyirik ki, onlar tərəfindən obyektiv və səhih hesabatlar hazırlanaraq beynəlxalq ictimaiyyətin diqqətinə çatdırılacaqdır. Ermənistan tərəfindən humanitar atəşkəsin növbəti vacib parametrlərindən olan əskərlərin meyitlərinin dəyişdirilməsi məsələsində də tamamilə etinasızlıq göstərilir. Öz əskərlərinin meyitlərinə də sahib çıxmırlar. Azərbaycan Respublikası tərəfindən Fransanın təşəbbüsü ilə 17-18 oktyabr tarixində humanitar atəşkəs elan olunan zaman cəsədlərin qaytarılmasına hazırlıq ifadə olunmuşdu və birtərəfli qaydada Azərbaycan
erməni əskərlərinin və zabitlərinin cəsədlərini qaytarmağa hazırlığını ifadə etsə də, Ermənistan tərəfi bugünə qədər buna cavab verməmişdir. Ona görə də Azərbaycan Respublikası bir tərəfli qaydada əsir və girov götürülmüş şəxslərlə iş üzrə Dövlət Komissiyasının xətti ilə Beynəlxalq Qızıl Xaç Komitəsinə müraciət edərək sərhəd zonasında, yəni Qazax Tovuz istiqamətində bu cəsədlərin və yaxud da Beynəlxalq Qızıl Xaç Komitəsi vasitəsilə Gürcüstan ərazisi vasitəsilə bu cəsədlərin bir qisminin və həmçinin də Azərbaycan tərəfdə olan və onlara bütün tibbi və digər yardımların göstərildiyi iki nəfər yaşlı erməni mülkü şəxsin, onların biri qadındır, biri kişidir və onlar da 80 yaşdan yuxarıdırlar yaşları, onları da Ermənistana təhvil verməyə hazırlığını bildirmişdir və onlar hal-hazırda Tovuz Qazax istiqamətinə çatdırılmışlar. Amma Ermənistan hələ də buna sahib çıxmır. Və Ermənistan Respublikası tərəfindən sərhəd yanı ərazilər boyunca Ermənistan ərazisindən Azərbaycana qarşı hücumlar təşkil olunmaqdadırlar. Artıq Ermənistan tərəfi bu reallığı qəbul etməlidir ki, Qubatlı və işğaldan azad olunmuş Zəngilan və Qubatlı rayonları ərazisindən və Ermənistanla Azərbaycan arasında olan sərhəd xətti keçir və onlar Azərbaycan sərhədlərinə hörmət etməlidirlər. Sərhədin əks tərəfindən Azərbaycan silahlı qüvvələrinin mövqelərinə hücumlar həyata keçirilir və Azərbaycan silahlı qüvvələrinin də bu da vaadə edir ki, əks həmlə tədbirləri həyata keçirilsin. Azərbaycan Respublikasının bu kimi legitim hərbi hədəflərə qarşı zərri tədbirlər götürmək üçün BMT nizamnaməsinə uyğun olaraq zərri hüquqları vardır. Amma Ermənistan Respublikası Azərbaycanın sərhədlərinə hörmət etməlidir və sərhədlərin toxunulmazlığı təmin edilməlidir. Bir daha da Ermənistanın hücumları nəticəsində mülki insanlara dəymiş zərərə və mülki insanların həlak olmasına görə Ermənistanın bilavasitə siyasi hərbi rəhbərliyini kəskin şəkildə qınayırıq və bu məsuliyyət bilavasitə onların üzərinə düşür. Azərbaycan Respublikasının silahlı qüvvələri onların layiqli cavabını döyüş meydanında verir. Necə ki, Gəncə hadisələrindən sonra zəruri və layiqli onların cavabı verildi döyüş meydanında və bundan sonra da Azərbaycan Respublikası humanitar atəşkəsə sadiq qalaraq və onun tələblərini riayət edərək bu qəbildən olan hücumlar olduğu təqdirdə döyüş meydanında onların layiqli cavabını yenə də verəcəkdir. Ermənistandan fərqli olaraq Azərbaycan Respublikası mülki insanlarla müharibə aparmır. Bizim mülki insanlarla heç bir işimiz yoxdur. Və Azərbaycan Respublikası beynəlxalq humanitar hüquq əsasında mülki insanlara münasibətdə olan öhdəliklərini tam şəkildə yerinə yetirir. Ermənistanla Azərbaycan arasındakı olan fərq də bundan ibarətdir. Axşamınız xeyir, hörmətli media nümayəndələri. Müdafiə Nazirliyinin son məlumatını diqqətinizə çatdırıram. Ötən müddət ərzində humanitar atəşkəs rejimini dəfələrlə kobud şəkildə pozan Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində ordumuzun mövqələrini, o cümlədən Zəngilan rayonunun Əqbənd istiqamətində ərazilərimizi müxtəlif silahlardan atəşə tutub. Vəziyyəti daha da gərginləşdirmək istəyən düşmən yaylım atəşli reaktiv sistemlərdən və artilleriya qurğularından istifadə etməklə cəbhə boyu bölgəyə yaxın bir sıra yaşayış məntəqələrimizə də atəş zərbələri endirib. Cəbhənin Xocavənd, Füzuli və Qubadlı istiqamətlərində hücum etməyə cəhd edən düşmən itki verərək geri çəkilməyə məcbur edilib. Keçirilən adekvat tədbirlər nəticəsində düşmənin diviziya qərargah rəisi daxil olmaqla xeyli sayda canlı qüvvəsi, bir tankı, 4 artilleriya qurğusu, ASA tipli zenit raket kompleksi, Qrad tipli yaylım atəşli reaktiv sistemi, radiolokasiya stansiyası, 6 ədəd avtomobil texnikası və diviziyanın əsas komanda məntəqəsi bölmələrimiz tərəfindən məhv edilib. Hazırda qoşunlarımız əməliyyat şəraitinə nəzarət edir. Bildiririk ki, Ermənistan ərazisini güya pilotsuz uçuş aparatı və raket artilleriya sistemlərindən atəşə tutmağımız barədə düşmənin yaydığı məlumat növbəti dezinformasiyadır. Yeni humanitar atəşkəs rejiminə tam riayət edən bölmələrimiz bütün cəbhə boyu düşmənin törətdiyi təxribatlara təmkinlə yanaşaraq yalnız adekvat tədbirlər görür. Ermənistan cəbhənin müxtəlif istiqamətləri, xüsusilə də bərpa edilmiş dövlət sərhədləri üzrə vəziyyəti məqsədyönlü şəkildə gərginləşdirməyə hesablanmış təxribatçı hərəkətlərinə son qoymalıdır. Ermənistan rəhbərliyi dərk etməli və hesablaşmalıdır ki, bərpa edilmiş dövlət sərhədləri artıq münaqişə bölgəsi deyil, Azərbaycanın tam hüquqlu suveren ərazilərini müəyyən edən, beynəlxalq birlik tərəfindən tanınan dövlət sərhəddidir. Dövlət sərhədinin toxunulmazlığı təmin edilməlidir. Bu istiqamətdə baş verən istənilən təxribat ərazi bütövlüyümüzü
təcavüz kimi dəyərləndirilir. Bu baxımdan bir daha bəyan edirik ki, Azərbaycan öz ərazilərinə təhdid edən istənilən legitim hərbi hədəfləri yerləşdiyi ərazidən asılı olmayaraq məhv etmək hüququna malikdir. Sağ olun.